Ötən gündən başlayaraq dünya birjalarında bir sıra kriptovalyutaların qiymətlərində, habelə məşhur şirkətlərin səhmlərində düşüşlər qeydə alınmağa başlayıb. Qlobal iqtisadçıların fikrincə isə sözü gedən prosesin yaranmasına səbəb Yaxın Şərqdə başlamış gərgin vəziyyətlə əlaqədardır. Hətta iqtisadi analitiklər hesab edirlər ki, mümkün İran-İsrail müharibəsi nəticəsində dünya birjasında geniş miqyaslı çöküşün olacağı da istisna edilmir. Məsələ ilə bağlı Yençağazla söhbətində iqtisadçı Eldəniz Əmirov deyib ki, birjalarda qeyd edilən tələtümlər ilk deyil və əvvəlki dönəmlərdə də belə hadisələr baş verib. Onun sözlərinə görə prosesi Yaxın Şərqdə baş verən hadisələrlə əlaqələndirmək düzgün deyil. Birjalarda qeyd edilən tələtümlər düşünürəm ki, bir ilk deyil, əvvəlki dönəmlərdə də belə bir hadisə var, baş vermişdir. Düşünmürəm ki, bu birbaşa Yaxın Şərqdə baş verən hadisələrdən qaynaqlanır. Sadəcə olaraq Yaxın Şərqdə baş verən hadisələr birjalarda bu tip davranışların deməli həyata keçirilməsində maraqlı olan tərəflər üçün bir fürsət yaranmışdır. Yəni prosesin təbii şəkildə Yaxın Şərqdən qaynaqlandığını görüntüləmək fürsətləri yaranmışdır. Düşünürəm ki, hazırda bu enişləri əvəzləyəcək artımlar baş verəcəkdir. Sadəcə burada bir tərəfin satışı digər tərəfin alışı ilə müşahidə edilmişdir və növbəti dönəmlərdə bu prosesdən sonra birjalarda ümumi artım dinamikası müşahidə ediləcəkdir. Və qarşıdakı dönəmlərdə də bu tip hallar gözlənilir. Yəni burada hər hansısa bir qeyri-adi və gözlənilməz nələrinsə baş verdiyini düşünmürəm. Başqa sözlə, hər şey plana uyğun gedir. Söhbət makro investorlardan gedir.